Hərbin səviyyəsini müharibə müəyyən edir. Müharibənin ağırlığı isə döyüşlə müəyyən olunur. Onlar Qarabağ hadisələri başlayan gündən səngərdə olub. Hər birinə görüşü meydanda təyin etmişdik. Məhərrəm Əliyev 1991-92-ci illərdə Ağdam və Ağdərə uğrunda gedən döyüşlərdə iştirak edib. Yaralanan zaman dostları onu ziyarətinə gəliblər. Şəkli göstərir və əlavə edir ki, bəziləri şəhid olub. Döyüşdən danışır. Biz döyüşdə maddi ola bilər uduzmuşuq, amma mənəvi hələ uduzmamışıq. Mənəvi uduzmamışıq. Döyüşü biz uduzmamışıq. Döyüşü o dövrün o öz mənəfiyyini gülən başçılar, dövlət başçısı, nə bilim, bəzi-bəzi insanlar olubdur. Ədalət Məhərrəmov milli qəhrəman Asif Məhərrəmovun kiçik qardaşıdır. İkinci qrup Qarabağ əlidir. Bir cəmi 10 il keçib, tarix üçün kiçik müddətdə, amma fərq böyükdür. Yəni o vaxt ordumuz, tam səmi deyirəm, yox kimi idi. Düzü köylü olsa da köylü insanlar çox idi. Yəni, belə desək, paretka yox idi. Disiplinə yox idi. Ona görə də bugünlə keçmişi yəni, müqayisə etmək olmaz. Qurt Cəbrayıl, şəhid əskərin üzərində qan görən qorxu bilmir söyləyir. Evində Qurana əl basıb. Yaşı ötməsinə baxmayaraq döyüşlərin başlanmasını gözləyir. Torpaqların geri qaytarılmasında 3 gün vaxt istəyə biləcək qədər əmindir. Hansı tərəfdən keçmək lazımdır? Postlar hardadır? Əskərəni nətər keçə bilərsən? Xankəndi nətər ala bilərsən? Şuşaya nətər getmək olar? Bu insanın sağ qalmasına təcrüblənmək də olar. Özü şükür edir ki, hələ sağ qalıb. Çünki yenidən döyüşə biləcək. Mövsüm Məmmədov Xocalıda yaşayıb. 1989-cu ildə Qarabağ hadisələri başlandığı vaxtdan o da ermənilərlə mübarizə aparmağa başlayıb. Biz həqiqi mənada hər hansı bir vaxtı ermənilərlə döyüş mövqeylərində hiss etsəydim ki, bunlar həqiqi mənada bizdən artıq döyüşməyi bacarırlar və yaxud bunların vətənpərvərliyi, vətənə qarşı məhəbbəti bizim əskərlərimizdən artıqdır, mən onda boynuma alardım ki, bəli, mən döyüşlərdə, müharibələrdə uduzmuşam. Ancaq biz heç bir zaman ermənilərdə bunun üstünlüyü özümüzdən artıq görə bilməmişəm. Və heç bir zamanda siyasi təxribat, hər hansı bir məqsəd olmayan yerdə Azərbaycan torpaqları işğal olunmuyubdur. Əskərlər məğlub olmayıb. Demək, nəticə etibarilə ordu qalibdir. Hərbi təntənə bu meydanda keçiriləcək. Ölkənin gücünü göstərmək üçün əskərinin simasına baxmaq kifayət edir. Çox gözəl bir təşəbbüsdür. Çünki bizim gələcək nəsillərimiz də görməlidir ki, bizim necə hərbimiz var, necə döyüşçülərimiz olur. Mənim zənnimcə bu parad Azərbaycana layiq parad olmalıdır. Əgər onun təşkilatçıları hal-hazırdakı dövlət başçımızdan, hal-hazırdakı qurumlarımızdan asılırsa, hər halda çox yaxşı olacaq. Qurt Cəbrayıl deyir ki, xatırlama sözünü xoşlamır. Müvəqqəti itirilən torpağı xatırlamırlar. Əskər qılıncını siyasətçi məntiqini itirir. Ordunun təntənəsini qəbul etmək vaxtı çatıb. Bu meydanda çox hadisələr olub. Bu meydan dağılacaq. Bütün yer kürəsi biləcək ki, bəli Azərbaycanın bugün güclü ordusu var, güclü prezidenti var. Bu qadirdir torpağını almağa. Bütün xalq tərəfindən bu bəyəniləcək. Və mənə belə gəlir ki, prezidentimizin bu parad keçirməyə bizim yəni müəyyən düşmənlər hamısı bilir ki, bunların qələbə paradıdır. Döyüşə hazır olduğumuz kimi qələbəni də qəbul etmək üçün psixoloji hazırlıq olmalıdır. Bu həm də isbat olacaq. Torpağın sahibinə mənsub olmasının və düşmənin qüsurunun. Labuddur ki, bütün cavanlar, gənclər, Ali Baş Komandanın bugün hərbi hazırlığı Azərbaycan ordusunun qüvvəsini həm millət görsün, həm bütün dünya bunu sübut edəsin ki, bizim Azərbaycan əskəri, Türk əskəri, yəni hər bir şeyə qadir, yəni hər bir saat mən elə başa düşürüm ki, bizim ordumuzla qələbə hazırıq. Parad da öz yerinə düşür.